Vicdan Hakkı serialı başlıyor. Gel. Buraya tavuk abi. Oy Raul, смотри сколько там игрушек. Смотри, сынок. Ne şöyle? Geçenk. Очень хорошо. Мне так нравится. Geceyle takmışım. Biraz balaca da gerek bağışlayasın. Ne olup sana? Fikirli adama okşuyorsan. Neydi ki? İstemirdin ki ben gel. Yo, niye? Elbette istiyordum. Gerek tanıştığımız kim el yerdinde? Yazda gelerdi. Ben her şeyi yer bir yer ilgenden sonra. Prosti. Prosti меня, дорогой. Просто... Kala bilmedim, dözmürdüm. Öyle darıkmışam ki sen.
Bir müddət burada qal. Sonra bir şey fikirləşirəm. Sən Dilaraya demisən. Deməmisən Dilaraya. Hələ yox. Niyə? Deyəcəm, narahat olma. Kamil Durakov. Sən mənim yanımda olanda, inan mənə ki, mən heç narahat olmuram. Bir qram belə olsa da. Azərbaycana xoş gəldin, Lara. Mənim Nərgizim niyə qıraqda durur? Gəlsin, girsin atasının qolunun altına. Gəl mənim balam, gəl. Dihə. Hə, Fuad, çək. Hə. Buyur. Fuad. Hə, bir dayan görüm, bir Fuad niyə çəkir? Ha? Fuad, sən niyə çəkirsən? Dülarə, bu gün sabah o da bizim ailənin bir üzvüdür də, başına dönüm sənə. Gəl, dur, dönüm. Gəl. Gəl. Kim çəksin? Bibi çəksin də. Qədi çağır. Bibi. Ay, Bibi. Afa. Ayca. Gəbdən şəklimi çəkdən ola. Gəl, başına dönüm, gəl. Götür o aparatı. Anda. Qardaşının bir ailəsini yaxşıca şəkilini çək görüm. Biraz. Baba, nətər çəkir. Bibi, orada düymə var, ona bas çəkəcək. İstəyirsən, anan da çək. Mama! Emra!
Ay mama gel. Gel ailen ise bir şekil çektirin. Gel. Bu köşe köşede şekil çektirmeye bak. Gel. Ay Minaya hala yüreğim kurban. 40 yıl yaşadığın evden köşe seni. Çektir bir yadigar kalsın. Ay bir dakika dayan. Koy nevelerin yanında be. Gel baba. Üzümüzde bir tebessüm yaradak. Faris. Ben maman gıdıkla da. Sakit. Kamil bundan sonra çətin müəllimişdi. Az. Deyirlər ki, aldığı ev 3 mərtəbəli deyə. Kimdən eşitdin? Şəfiqə dedim. Şəfiq əndi bəxti. Belə gətirdi. Bundan sonra oğlu Kamilin hesabına şəllənəcək. Ay başıma dönüm. Mən başa düşə bilmirəm ki, bu birinin içində Kamil orada neylə məşğul olub ki, belə varlanır? Hı? Pul dayan Rusiyyətin küçələrinə dökülür. Fariz, sən otur kilim maşınla yolu göstər. Mən də Əbdüllə arxanızla gəlirəm. Dilara. Necəsən, necəsən, xeyir olsun yeni mənziliniz. Hə, yaman yorulmuşam. Çox yorulmuşsan, hə? Köçə-köç üzüdü məni. Ana, mən Kamil dayıgildən gedirəm, Nərgizin üstü aparayım. Hə, getmə, balam, get. Çox mübarək, Allah sağlığınıza çıxmasın. Çox sağ ol, çox sağ ol, Telman mənim, çox sağ ol. Bu, Rüstəm bəy demişkən, bugün axşam yeni evdə belə şad yanalıq olacaq. Şəfqə bacım da götürüb gəlirsiniz. Gözləyirəm. Salam, Dilara, salam. Salam, görüşürüz, sağ olun, inşallah. Mənzildən sonra elə bil bura sahaydı, elə uşaqlıq sarayı. Əladır. Vay, can sağlığı ilə, maşallah, ay qardaş. Sağ ol, sağ ol, sağ ol. Gözün aydın, ay Dilara. Sağlığınıza küsünə. İçinde boylar eləyəsən, ay bacı. Bu şəkli görəsən, arda nasaq? Bu boyun evin dizaynı mən vermişəm. Bu şəklini dostum, olmuşam. Daha, duvar boşluğu. Az görüm. Vay, ay qız, onu dərdin, niyə çəkirsən? Maşallah, gözəl ev. Saf sağlam ailə. Qaddasın alın qardaşım. Bizim ağlasın. Ay Kamil, qurban olun. Ha, keçir. O şəkil asmağın əziyyətində siz. Sevdə git Yusif çağır, qoy gəlməsin. Əli düşər bilər. Kez alın. Nəfərdir qızım. Super. Xoşuma gəlir, hə? Super. 8 il Rusiyada olduğum müddətdə bəlkə 100 dəfə peşman olmuşam getməyinə. Amma çox şükür ki, axırda sən haqlı çıxdın. Axşam Şəfqə gildə gələcəklər bizə. Hə? Onu da boyun keçsin. Sabah senden bir xahişim var. Buyur. Vaxt elə gedək qurban kəsək.
Yaxşı. Yox, yox, biraz yaxşı. Oradan biraz aşağı, buradan biraz. Bax, buranı biraz qaldır. Ay, sağ, belə yaxşıdır indi. İndi yaxşıdır, hə? Yaxşı. Ay, Yusuf, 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 başıma dönürüm. Qurban olun, bunun da şəkildir. Başını fırla, tez elə. Düş aşağı, düş aşağı. Düş aşağı, sən də boy. Otağını bəyəndin, baş oğlu. Hə? Onda gəl, Yusufun maşınında planşet var. O da dayından sənə ev gördə deyəsə. Sağ ol, edəm. Yaxşı, mən gedim, Nərgizi institutu aparım. Hədə, bir gün də getmə, dünya dağılmaz ki. Yox, hey gezinə, qızın institutu işi var. Qoy geçsin, yoluna saxlama. Get, balam, get, get qızım. Xoşum gəlir də, Fuatdan. Çox mədəni oğlandır, Allah xoşbaxt eləsin. Amin. Fariz, o nə dəlində elə? Planşetdir, bibi. Dayı hədiyə elədi. Kamil, mən getdim. Hə, gedək. Mən İmranla gedirəm pazarlığa. Kəvab şəhməyə də bir problem eləməyik. Axşam tapşırmışam, qəşək bir kəvabçı gələcək. Yusuf, orada salon var, var. Özü yaxşı aparsan. Mənə bir dənə salon var, saydım. Təmizlik işlərinə baxır da süpürgəçidir. Sən onun maaşından 20 manat kəsibsən? Hə. Niyə? 2 dəfə işə gecikib. Nə qədər gecikib? Nə bilim, 10-15 dəqiqə. Səhv eləmirəmsə, onun əri yoxdur. Hə. Atasız uşaq böyüdür. 15 dəqiqədən ötər onun 20 manat maaşını niyə kəssən? Hədi, yaxşı eləyirəm. Xeyri yapandı da bura. İşə vaxtında gəlmək lazımdır. İmran, onu Kamil, başa sal ki... Kamil, bir dəqiqə qulaq az. Kamil, bir dənə qulaq az. Nə qədər adam işləyir burada? Ha ki, hərəsində bir dənə hörmət eləsək, ilin axırına əyək yalın qalarıq. Yezinə qaynıq, biz. Səni istəyib deyirəm. Qəpiyin qədərini bilmək lazımdır. Vəssalam. İmran. Kamil, ədəbiyyat dərsi qutardı. Sən artıq müəllim deyilsən. Bu ayrı işdir, bu biznesdir, biznes. Biraz bərk olmaq lazımdır. Mən bilirəm. İnsafsızlıqdır. Başladı da gənə. İnsafsızlıqdır, yaxşı. Gəl onda bir dənə töhmət yaz mənim adıma. Dərbişov İmran. Yapışdırıq aşağıya, gələn gedən görsün. Sən ol yaxşı oğlan, mən pis. Qoy qarğış töksünlər mənə, eybi yoxdur. Nə sərt tələblər var mənim adımdan yer edək. Qoy çəkindikləri bir adam olsun. Ciyərparəndir, Larisadır, görə nə deyir. Bu nə adda yazıbsa? Hələrə. Skoripomşin nömrəsi neçədir? 103, nə olub ki? İstədim skoripomş çağırım.
Raulun biraz temperaturası var. İndi... Nə? Raul necədir? Çıvo. Yaxşı oldu. Onda sən belə elə də, sən həkim çağır, nəsə lazım olsa mən İmrandan göndərərəm. Yaxşı oldu. Amma axşam mütləq sən gələ, uşaq nətərdə onun madinən ha. Lara, bir də İmrana zəng elə də danışdığımız kimi. Qaraş, dədə. Yaxşı, hələlik. Bu nədir, zarafası? Kamil 2 nədir yazıbsın? Birdən sizdə olanda zəng eləyər. Deyirəm, yəni nə dil bilsin, nə dodaq. Nə olub, nə deyir? Uşağın temperaturası var. Olan şeydir, narahat olma. Bazarlığı yığıblar, maşına hazırdır, gedək. Bəlkə gedim uşağı baxsa ki? Sən də şirtmə görək, uşaq qızdırar da. Sən də görüm, axşam qudan da gəlir. Hə, hələlikcə. Lap yaxşı. İstəyirsən, bugün toyun söhbətini elə də. Biz qız evi yey. Bilmirəm, nə tədiyim mən ona? Həbə nə danışırəm? Mən ölmüşəm. Sən bir dənə mənə söz ver. Söhbəti fırrayım, yatırım düz toyun üstünə. Gəl görüm, gəl, gəl. Gəl görüm də bir dəqiqə buy. Oradan o yana özünüz söhbət eləyərsiniz. Nə tədiyirəm? Sağ ol. Nərgiz. Sənlə bir yerdə olanda hər saniyə mənə dəyərlidir. Təəssüflər olsun ki, dəqiqələr sənin qədrini bilmirlər. Tez keçirlər. Təşəkkür. Nə oldu? Sol tərəfim biraz çox yükləndi. Tarazlığım pozuldu. Lara! Bu gün bir ay oldu. Düz bir aydı ki sən Bakıdasın. İyi. Az qaldı Lara, lap az qaldı. Dilara ilə söhbət eləyəcəm. Bugün Nərgizin nişanlısı Gil gəlir, toyun söhbətini eləməyə. O Nərgizi köçürdüm, sonra Dilara ilə danışırım. O sən deyirsən ki, toy, toy. Aşda toy. Yəni kim? Toydan sonra nəsə dəyişir? Əslində heç nə dəyişmir. Amma təsəvvür eləyirəm də bu söhbət açılan evdə nələr olacaq. Dilara nələr deyəcək. Fariz yekə kişidir. Fikirləşirəm, heç olmasa bu müddətdə Nərgizlə üz-üzə gəlməyəm. Həm də toya qədər bu söhbət açılmasa yaxşıdır. Qoy hamı toydaşan əhvar-ruhiyyədə olsun. İstəmirəm Nərgizin iskilini yola salın. Что? А, не скелет, а... Я не удручённый, огорчённый. Бах, чёрся. Гелмишам бурам, онларын сөйпэтин элиям. Чунки, хэмиш онлары фикирэшрам. Ядымнан чыхара билмирам. Эле бил бу сөйпэт ашу демелиям, де хаяджан кечирдирам, эй. Бейлим хэмиша бах, биле мэшгулдум. Урады гиленде, үрэйм калыр бурда. Kamil, вот sen deyirsən ki, Faris yekə kişidir. Nərgiz тоже уже взрослая, böyük qızdır. Sən hardan bilirsən ki, что Faris точно belə deyəcək? Nərgiz точно belə deyəcək mi? Bilərəm.
Timbolya, sən axı onlara yaxşı at olmuşsan. Sən onları atmamışsan. Onlar üçün hər şey elədi. Böyükdülər. Birdən başa düşdülər. Yox, Lara, bu mümkün deyil. Bizdə belə şey ola bilməz. Uşaqlar bunu qəbul edə bilməzlər. Qohum var, qonşu var, bizi tanıyanlar var. Onlar nə deyər? Слушай, при чём тут qonşulara? При чём тут sizi tanıyan, sizi tanımayanlar? Кому какая разница? Axı, Kamil, bu sənin həyatındır. Bu, liçnə sənə maraqlıdır. Sənin qonşun necə yaşayır? Lara, bura Rusiya deyil. Burada sənin kimi fikirləşmirlər, sənin kimi düşünmürlər. Bura şərqdir, Vostok. Burada ətraf mühit əhəmiyyət kəsb edir. Yəni, bizim üçün vacibdir ətrafdakı adamlar bizim haqqımıza nə fikirləşirlər. Странные вы люди. Ладно. Хорошо. Ты говори. Сен дедин бу ваджиб. Этраф мухит инсанлар. Бугун саат нечеде гелирлер? Бир сааттан сонра. Gələn sonra. Yoxsa mən sizdən üzr istəyirəm. Mənim dəmim gəldi, mən deməliyəm. Ona görə ki, mən bunun deyəniyəm. Ev qurub, ev-eşik sahibi olmaq hər bir ailənin həyatında ən unudulmaz yadda qalan bir hadisədir. Hadisə. Belə deyək də, Allahın yaratdığı bütün canlılar özlərinə yurt-yuva qurur. Hətta quş yumurta qoymamışdan əvvəl özünə yurt-yuva düzəldir. Süfrəsində ilk dəfə əyləşdiyimiz bu evin künç bucağında arzu eləyirəm, quşlar yuva qursun. Bu həm də ruzi bərəkət rəmzidir. Yurt-yuva demişkən, elə bizim hamımızın arzumuzdur ki, Fuad balamızla Nərgiz qızımıza bir yurt-yuva düzəldək. Mən sizdən üzr istəyirəm. Mən də səndən üzr istəyirəm, İmran. Dilarə, zəhmət olmasa bu limon suyuna madir et. Bizim xanım da mənim başımı neçə vaxtı dəng eləyib ki, söhbət sal qudaları qızışdır, qoy toyu tezləşdirsinlər. Bibidir də, haqqı çatır. Qol qaldırıb oynamaq istəyir. Telma müəllim, nə tər deyirəm? Əla, əla. Şəfiqə bacı, toyla aranız necədir? Əladır. Ona görə də mən təkidlə xahiş eləyirəm ki, üzr istəyirəm mənə də. Zəng gəldi. Bunu içirik. Mən telefonla danışıb qaydana kimi, toyun vaxtını dəqiqləşdirib bizə xəbər verin. Kamil müəllim, çox sağ ol. Gəlmə müəllim, ürəyim qurban. Xoşbəxt olsunlar. Sağ olun. Hə, qələndər, eşidirəm, axşamın xeyir. Hə, yaxşı. Fariz, oğlum, kəvaf nə oldu bə? Yaxşı, ata, bu saat gətirirəm. Fuad. Ata, belə yax verdə. Açı. Otur, hər şey hazırdır. Xoşuma gəlir, məşğuliyyətdir. Var anda Telman müəllim xüsusiyyətinə. Qaynayıb qarışan adamdır. Doğrudan Telman müəllim, bu toy məsələsi nə yerdə qaldı? Toyu bir yerdə edir, yoxsa ayrı-ayrılıqda? Hələ fikirləşməmişik. Əslində, elə də olar, belə də olar. Əsas odur ki, hər iki tərəf razı qalsın. Bir dəqiqə, xahiş edirəm. Mən də, hardasa, dayı ştabındayam da. Mənim də haqqım var nəsə deməyə. Gəlin, deyirəm bu söhbətin davamına. Gələk manqal başına. İsti-isti kəbabdan bir vıraq bədənə. Necə fikirdir? Nə deyirsiniz, Elman? Gələk? Gədək. Onda hələ rumkasını götürəm. Getdi, mən rumkam və arağım getdim. Sevda, bir dənə boş qazan gətirərsən, içərinin payını ayrı bir yerə qaşı. Gəlin, gözləyirəm, siri, dala deyirəm. Bəs nərgis haradadır?
İçəridədir, nar təmizləyir. Kamil içəndə nar xoşlayır. Səhərdən nə Dilarə, nə də Nərgiz 5 dəqiqə oturmadı var. Neçə dəfə istəmişəm Kamilə deyim evə bir qulluqçu tut. Sabah bir gün Fariz evlənəndə ev laf qələbəli olacaq. Amma biraz ehtiyat eləyirəm də, deyim. Çox təvazikərdir valla. Kamil deyər. Deyər ki, gözünü açıb evdə qulluqçu görmüsən. Müəllim əxlaqıdır da, Minaya xanım. Halal olsun. Hadi yadımda qalmayacaq bir dəqiqə, deyən. Bir dəqiqə deyən. Ha. Aha, sonra. Vəssalam. Nə yaxşı. Biraz tez elə. Əla, sağ ol. Stol aparsan. Ha. Ver kömək eləyim. Sağ ol, dayım da. Məndən də limon suyu istəyiblər, gərək onu hazırlayın. Ha, yaxşı. Apar. İmran dayı. Ha. Kişilər çölə çıxıb. Ha, yaxşı. Qaynatan da atan kimi limon suyu xoşluyormuş. Yadında saxla. Baş üstə. Sənin də gözün aydın. Köməkçinin biri də artdı. Deyə bayaqdandan fadə işlədirlər. Sənin də qulluğunda belə dayansa kefdə sənə. Ana. Telefonu götür də. Mən nə bilirəm, sənin telefonundur bu deyil. Yo, İmran dayın telefondur. Burada qoyub çıxıb gedib. Əllərim mars edib, tam bax gör kimdir. Yadından çıxıb yəqin. Başa düşmədim. Ata niyə İmrana zəng eləyir ki? Başa düşmədim. Ata niyə İmrana zəng eləyir ki? Qoy elə, telefonu da aparım. Sən də biraz tez ol. Tak, deməli qərara gəldik də. Şadlıq sarayının axtarışı ilə qardaşla daim məşğul olacaq. Əbdül, etirazın yoxdur ki? Hə, ayıb olar. Nə etiraz eləyəcəm? Bir dənə söz deyim olar. Hə, buyur. Yusif, içki dörəm ki mən. Məclisin ayıq şəxsi kimi bildirirəm ki, hər şey qaydasındadır. Deməli belə qardaş. Toyda əqqablarımı çıxardıram. Düşürəm ortalığa qəşəng bir dənə qosalı oynayıram. Da sonra deməni Əbdül içib özünü apara bilmir. Can, bacın qurban olar sənə. Sən oyna, bir cüt çorabım məndə. Əbdül, əgər bir az söz söhbətdə nə ehtiyat eləyirsən, onda toy başlayan kim olur. Ali sabah başqa şeydir də. Bu diplomluq deyil, Sevda. Buna deyirlər Rusiya təcrübə. Yox, yox, heç nə olmayıb.
Sən biraz cəld ol. Onlar ver atana. Bu telefonu verərsən İmrana, yaxşı? Yaxşı. Алло. Алло. Bağışlayın, danışan kim idi? Siz kimə zəng eləmişdiniz? Bu Zəhranın telefonudur. Нет, ваш. Bağışlayın. Tam mı? Bir-birimizi yaxşı tanıyırıq. Məni də təqdim eləməyə ehtiyac yoxdur. Onu da bilirəm ki, yanımda deməsəniz də, mənim ləqəbim də var. Qırmızı Telman. Özü də bu mənim xoşuma gəlir. Yəni, mən sözü qıpqırmızı adamın üzünə deyirəm. Elə bu gün də belə bir qırmızı bir söz demək istəyirəm. Buyurun. Bugün biz Kamil müəllimin təzə aldığı bu evin həyətində manqalın başındayıq. Desəm ki, mən Kamil müəllimdən, onun ailəsindən çox sevinirəm, bu düz olmaz. Yəni, bu boğazdan yuxarı deyilmiş bir söz olar. Amma hər halda biz... Başqa söz yoxdur. Üç aydan sonra bir qaytarıb var ki, ya evlənməyədiniz, elə bir dəfəmə. O dəfə, o dəfə qanunlarında deyiriz, evlənsin. Və o deyil, mən onu şikayət elədim. O mənə sübut elədi ki, bir o bir şeyinə gedə. Amma bugün bir başqa mətləbə də mən toxunmaq istəyirəm. Biz bu kişinin qızına elçi gələndə, onun bugünkü imkanının heç onda biri yoxudur. Amma biz ona görə bu qapıya elçi gəlmişdik ki, həmi qohum qonşu, həmi qohum əqrəbə, həmi məhlə adamları, hamısı Kamil müəllimin ailəsini nümunəvi bir ailə bilirlər. Mən, üzr istəyirəm, bu sözü məxsusi qeyd eləyirəm. Nümunəvi ailə. Bax, biz belə bir ailə ilə qohum olduğumuza görə çox sevinirik. Sağ ol. Və qırmızı Telman kimi qıpqırmızı deyirəm ki, mənim üçün var dövlət dördüncü, beşinci məsələdir. Sağ ol, qardaş. Sağ ol. Qohumluğumuz əbəd olsun. Sağ ol. Amin. Sağ ol. Amin. Amin. Sağ ol. Allah xoşbəxt eləsin. Sağ ol. Çox mübarək. Sağ ol. Çox güzəl. Birini də desən sən, Allah. Birini desən də Allah. Thank you.
Bərk yoruldum, hə? Amma xoşdur. Deyirəm, bəlkə bir qulluqçu tutaq. Yox, yox. Lazım döyür. Niyə? Cəmaat nə deyir, o deyək şəbədə qoşarlar. Kim? Nə bilmək kim. Qonşu, tanış bilir, şəli hamı. Dilara. Həcəm. Qonun qonşunun bizə nə dəxli var, qurbanım? Bilmirsən, uşaqlar evdə deyir, ana da yatmayıb. Rusiya dəyişib mənə, hə? Biraz. Deyəsən, dəyişib. Mən qonun qonşu haqqında ilə fikirləşmirəm, Dilara. Onların öz həyatı var. Biz öz həyatımızı yaşayırıq. Onlardan bizə nəyə? Olmaz. Oturub yerdən çıxmamışıq ki. Deyəcəklər ki, əllərini beşimə atışan kimi o deyək evlərini qulluqçu zat tutublar. Nə dər istəyirsən? Sən mənə bir şərbət üzəl. Gedim yoğunum ya. Kamil. Ha? Şərbətə limonatın? Yox, limonsuz gətir zəhmət olmasın. Dilara, nə olub sənə, qızım? Elə bir fikirlisən. Hə? Yox, ayana. Hı? Biraz yorulmuşam. Yorulmuşsan, gəl otur. Yox, mən yuxarı çıxıram. Nərgiz atan şərbət istəyib, bir də limonsu şərbət. Düzəltib, çıxart yuxarı, yaxşı. Hı, yaxşı. Gecən xeyrə qalsın. Xeyrə qalsın. Gəl. Hərə qoyum. Qoy bura. Başqa nəsə lazımdır? Yox, heç lazım. Gecə xeyrə. Xeyrə qarşı, qızım. Həmşə təmizləyəcəm. Sağ ol, qızım, sağ ol. Məhruban gözlərim gətirib çıxartmadı. Ay, tamam, yadımdan çıxıb. Götür. Şərbət də hazırdır, götür iç. Larisa kimdi? Ne? Larisa kimdi? Ne Larisa?
Sənin telefonunda nömrəsi olan Larisa kimdir? Mənim telefonumda nömrəsi olan Larisa... Dayan, görmək sən mənim telefonumu yoxluysan. Yox. Bəs Kamil ki kimdir? Nə Kamil ki? Bayaq mətbəxtə idim, İmran telefonu da orada qalmışdı. Zəng gəldi, telefonda sənin şəklin çıxdı. Amma ad yazılmışdı ki, Kamil 2. Mən də sənə baxdım, gördüm, heç kimə zəng eləmirsən, ona görə qaldırdım. Bir qadın cavab verdi, həm də rus dilində danışırdı. Həmin nömrəyə də sənin telefonundan zəng elədim, elə indi. Sənin telefonunda həmin nömrə Larisa kimi qeyd olundu. Buna görə soruşuram ki, Larisa kimdir? Larisa, bizdə baş mühasibdir. O nömrədə əvvəl mənim o. Biz onu işə götürəndə həmin nömrəni verdik o qıza. İmran yəqin əvvəl mənim adımı Helə yazır, sonra da dəyişmir. Bağışla sən Allah. İçim şərbətimi. Hə, içmiş olsun. Əkşi, daş atmısan, qolun ağrımır, bir kəlmə sözü də denə. Nə deyim ki? Denən Kamil, gəl, İmranın maaşını 2 dəfə qaldıraq. Yaxşı, bəs adını nə qoyum? Sakit danışıb, adama od qoysan. Adını qoymi, özünü denən. Denən ki, Kamil, İmran səndən də, məndən də 2 dəfə çox işləyir. İmran, bizdən 2 dəfə çox işləyib, nə edirsən ki? Deyim, nə edirəm? Dünən axşam məclisdə sən oturub rahat-rahat yemək tıxıyırdın. Amma mən bədbəxt oğlu tost deyəndə rumkası əlində qalmışdı. Sonra da tələm-tələsik, sözümü bitirib iş dalından qaçıram. Saat 10-da. Gecə saat 10-da. Qardaş. Mənə qardaş demə. İmran, mən Kamilin bacanağıyam, sən də yeznəssən. Belə özü haqlı bilirsənsə, ged elə özün dedə. Mən nə inirsən? Sən nə vicdansız adamsan. Güya başa düşmüsən də. Sənin o ax saqqalına and olsun ki, sən deyəndə yaxşı olur. Həm sən hörmətli olursan, həm də mənim çəkim artır. Sevda, Yusif işə gedib. Bu vaxta Yusif qalar. 2 saat bundan qabaq gedib. Nə olub ki? Heç. Sən bir Yusifdən öyrən gör. Bu şirkətin baş mühasibi kimdir? Vay, müdür arvadı. Əksiyiniz çıxıb. Sənin baş mühasibdən nə işin var? Zarafat eləmə, Sevda. Bir şey hiss eləmişəm, Allah eləsin, yalan olsun. Sən yenə də Yusifdən öyrən gör. Bu şirkətin baş mühasibi kimdir? Və hiss eləmsən. Kamilin telefonunda nömrə tapmışam. Adı Larisaydı. Özümdən soruşdu, dedi ki, şirkətdə baş mühasibdir. Əkülə Allah, gir bir. Daha özü deyib də, mən nəyini soruşacam? Axşam da yaman narahat yatmışam. Az yaxşı,
dünən axşam ayaqsa çox olmusan, yorulmusan. Yıxıb da ona görə qarışdımsan. Heç nəyin olmazını şişirtmə. Sevda. Ayaq sızarma, soruşaram. İncimirəm, deyə bilmərəm. Yo, incimirəm. Niyə incirəm ki? Amma Yusif, deyim bil. Az qalıb. Sən nəyin ki bu stula? Bu ofisin ətrafına həndəvərinə yaxın gələ bilməyəcəksən. Bax, onda sənə görə mən Kamildən bir şey xahiş eləsəm, mənim... Məndən alçaq adam yoxdur. Hə, Sevda. Yusif, sizdə baş mühasib kimdir? Adı nədir onun? Adı Zəhrimardır, Zəhrimar. Sənin işin gücün yoxdur. Lara, mən ət alıb gəlirəm, sən qalq yuxarı. Gəl, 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 gəl. Salam, qardaş. Əleyküm, salam. Sən o ət alan adamı tanıyırsan. Hansını? Bu saat buradan getdi, o uşaqla ət aldı səndən. Belə tanımıram, təzə köçüb anca bura. Bu bir niyə? Burada yaşayır. Bəli. Ət lazımdır mənim. Çək də bir kilo çək. Bəlkə iki eləyim. Yaxşı, iki elə, iki elə. Geç. Nə olub, bu müqdəyiz? Sən məni ziblə sala-sala gedirsən, deyəm. Nə olub, Niyə o telefonun üstündə saxlamsan, hə? Niyə barış dilarənin stolun üstünə qoysan? Nə olub ki? Axşam telefonun yadından çıxıb qalıb mətbəxtə. Larisa zəng eləyəndə dilarə görüb onu. Dilarə nəyə görüb? Səsini qaldırma, qaldırma. Larisanın adı mənim telefonumda yoxdur. Nömrəsinə sənin adını yazmışam, zənginə də sən şəkilini qoymuşam. Elə burada soğursan, nə qadamı zibilə? Dilarə bilirsən nədir? Hə. Deyir, telefona səndən zəf gəlir. Baxıram ki, oturub söhbət edir, sən əlində də telefon yox. Açıb, Larisa ilə danışıb. Desənə. Nə danışıb? Hər nə danışıb. Qonaqlar gedəndən sonra Dilarə düşdü üstümə ki, bu Larisa kimdir? Bayat onunla.
Bəs sən nə dedin? Hə, mən də dedim ki, biz də baş mühasibdir. Hə, yaxşı deyibsən, yaxşı deyibsən. Hə, o zibirliyini cidimdə gəzdir. İmran cidimdə gəzdir. Dedim ki, biləsən. Bir də sənə soruşub eləyərlər. Hə, mən bildim. Bəs Yusifdən soruşdan ətər olacaq. Nə bilim, ha? Nə yaman fikirlisən, ha, Teoman? Nə bilim? Yenə də. Səhərdən götür qoy eləyirəm, deyim, deməyim. Nəyi? Kamil deyəsən gəzir. Nə? Hə, Şəfiqə, hə. Kimdən nə eşitmisən? Heç kəsdən heç nə eşitməmişəm. Bugün özüm gördüm. Nə gördün ki? Kamil, yanında bir uşaq, 5-6 yaşında olardı. Getdi, ət satandan ət aldı, sonra çıxdı, getdi. Nə olsun ki, bəlkə qohumun uşaqdır? Qohumun uşağı heyl olmur. Qucağını almışdı. Öpə-öpə gəldi, getdi, keçdi, girdi dükana, sonra da çıxdı, əlindən tutmuşdu belə, qaça-qaça getdi. Girdim dükana, ət satandan soruşdum. Dedi, tanımıram, təzə köçüblər bu binaya, deyə burada yaşayır. Hansı tərəfə? Ağası bəli 38. Yox, Edilman. Kamil elə şey eləməz, inanmıram. Bu təzə evi bu yaxınlarda alıb axı. Hə? Əgər bunun bir qohumunun evidirsə, nətər olur biz o qohumu tanımırıq? Bəlkə Fuad tanıyar. Yox. Fuad hələ bir söz deməyək. Əgər belə bir şey varsa, onsuz da geçdir, üstü açılacaq. Qoy gözləyək, görək nə olur. Sənə dedim ki, işini biləsən. Qərib sigirəm, ancaq bütün bunlar yəqin ki, sənə çox qəribə gəlir. Şəhərə çatırıq, baxmaq istəyirsən? Hə, əlbəttə. Zəhmət olmasa saxlayın. Nərgiz gec gələcək? Bilmirəm. Fuadla da. Nəyə görə soruşursan? Yeməyi görə. Hə. Nərgiz dedi, gec gələcək. Fuadlar restorana gedəcəklər. Əbül də dedi ki, restoranları gəzdir. Yəqin bir yerdə oturub çörək yiyərlər. Mən də Kamili gözləyirəm. Qoy gəlsin, bir yerdə yiyər. Yaxşı. Onda gəlir. Kamil zəng vurmuşdu. Dedi, gec gələcək. Gəl. Axşamın xeyir, Sevda. Mən deyəni öyrənə bildin. Yusif də gəlməyib. Yaxşı öyrənsən, mənə o dəqiq xəbər eləyərsən, gözləyirəm. Sağ ol.
götür. Sağ ol. İşe ne vakit gideceksin? Kızım bir stakan çay sus. Fariz ne vakit geldin? Haradasa saat bir olardı. Dedi ki bir 10 döner istarına bakıblar. Ya sen dayısıyla da içmişti. Ben de dayısını vurmadım. Otağına giren kimde yıkıldı yattı. İçmiş değil. Şunu da yavaş yavaş. Kamil gidey. Ha mama. Sen hara gidersin Ayana? Afak ile diyeceğim. Kamil edim yol üstü mene düşürtsün. Ha lap yakşı. Menden salam diyersen. Yakşı. Kamil yola salmadım. Sevda, sabahın xeyir. Sabahın xeyir. Nə oldu soruşdun? Nəyi? Necə nəyi? Dünən səndən nə istəmişdin? Bu yazına sər yadımdan çıxdı. Bura bax. Bəlkə nəsə bilirsən, məndən gizlənirsən, ha? Az yaxşı, güc-güc danışma. Nə var, nə də gizlədəm? Sevda. Oy, az yaxşı, gün ortayacan öyrənib deyərəm. Gözləyirəm. Çoxdan ne? Ne bileyim, bir saatte yaxınlı çıxıblar. Hə, sağ ol. Nərgiz, bura gəl. Bunları yığışdır, qoy soyuducuya. Fariz doyananda ona yemək verərsən. Hara gedirsən ki? Sevda xalan gələ. Bax belə mama. İmran mənim başıma belə oyun açır. Özü ilə danışmısan? Hey. Az qalır məni günahkar çıxarsın. Tanımırsan İmran mama. Çox dərinə getmə. Bacı o nəridir? Neyliyək?
kəsib atası da ölüb ki. Larisa'ya danışmışsan? Hey, dünən demişim. Tələsmə. Darıxma, hey. Qoy Nərgizi köçürək. Sonra hər şeyi yavaş-yavaş yoluna qoyarıq. Mən darıxmıram, mama. İntihası bu gicbəsər İmran dünənləri bir ağırlı söz dedi. Deyir ki, əgər bu söhbət açılsa, mən deyərəm, Larisa bizim şirkətin baş mühasibidir. Bəs Yusif? Onu nətər eləyim, mama? Nətər eləyəcəksən? Dedə, hər halda Dilarədən qabaq Yusif bilsə yaxşıdır. Mən də onu məsləhətləşmək istəyirdim. Gecə səhərə qədər götür qoy eləmişəm. Başqa lacım yoxdur, gərək deyəm mama. Özdə nə tər var elə deyəm, hamısın. İmranın boyun yeri soğum. Onun günahını üstübə götürməyəcəksən ki. Necə var elə də danış. Yusif qanacaqlı adamdır, təmkinlidir, kişi xeyrağıdır. Hər halda səni başa düşər. Gəl. Buy, Dilara. Xoş gəldin. Salam İmran. Nə yaxşı, əyləş. Kamil yoxdur? Yox, nə işin var idi ki? Baş mühasibin otağı hardadır, hə? Yəni, demək istəyirəm ki, onu necə görə bilərəm? Sən baş mühasibi neyirsən ki? Mən baş mühasibi görə bilərəm ya yox? Valla, bilmirəm. Bankda olmalıydı. Hə. Kamillə bir yerdə banka getdilər. Bəs bilmirsən nə vaxt qayıdarlar? Valla, deyə bilmərəm. Qoy, zəng eləyim, soruşum da. Yaxşı olardı, zəng elə. Nə qoy, Kamilin özünə zəng eləyim. Hə. Uşaqları nə tərdi? Sağ ol, yaxşıdırlar. Kamil, bir də salam. Bankdan nə vaxt qayıdırsınız? Bank nədə? Dilara xanım gəlib, ofisdədir. Dilara? Hə, baş mühasibi görmək istəyir. Onun baş mühasibinə nə işi var? İndi bilmirəm, gələndə özün soruşarsan. Larisa xanım içərdədir. Nə vaxt gəlib Dilara? İstəyirsən özünə zəng elə... Yarım... Nə yaxşı? Yarım saata ya da 40 dəqiqəyə gəlirlər. Yarım saat o? Hmm. Eybi yox. Belə. Mən oturub gözləyərim. Belə. Qoy deyim sənə çay gətirsinlər. Yox, çox sağ ol, istəmirəm. Ay yox, eyb. Sən hər gün bura gəlmirsən axı. Günlərə. Qızım da qulağı ağır işəyir. Ay günlərə. Ay, lazım deyil, içmə. İçərsən. Günlərə. Bir stəkan çay gətir. Vəssalam. Başladı. Larisa, tez hazırlaş gedir yoxsa. Nə olub? Tələs, yubanma. Yolda özü danışar. Siz gəlincə uşağa mən baxaram. Mən tez elə. Maşında gözləyirəm. Ay, yaxşı. Salam, hoş gəlmişsiniz. Salam, Yusif. Kamil müəllim yoxdur burada? Gəlir indi, gəlir. Bir 15 dəqiqəyə gələr. Səndən nəcə? Nə yaxşı gəlmişsən?
Yusif, sizin... Ayşi, sən qəribə söz danışırsan. Ayşi, bu boyda şirkət həyat yoldaşının da niyə də gəlməsin? Gəlib əccəb eləyib. Mən o mənada demək istəmədim. Yəni demək istəyirəm ki... Yusif, Sevda bugün sənə zəng eləmişdi. Sevda? Evdən çıxdım 2-3 saatdır. Niyə zəng eləməlidir ki? Aydındır. Nəsə, gözümə qəribə dəyirsən, problem yoxdur ki. Bir şey xarş eləyə bilərəm. Aha, buyur. Yəqin Kamil 5-10 dəqiqədən sonra gəlib çıxacaq. Olar ki, o gələndə siz burada olmayasınız. Yəni, olmur ki? Ayıb söhbətdir, buna söhbət. Yeri gəlmişdən, Yusuf, mən demirəm, səndən bir işim var. Bir dəqiqə gəl buna. Kes. Sabahın xeyir. Oyanmısan? Mən çoxdan durmuşam. Bayaq güzgünün qarşısında saçımı darayanda ağlımdan bir fikir keçdi. Biz səninlə üzə dayanmış iki güzgü kimiyik. İçimizdə sonsuza qədər sən də mən, mən də sən varsan. Sən sarı geyinəndə günəşə oxşulursun, mavi geyinəndə dənizə. Ağ geyinəndə isə göyərçinə bənziyirsən. Az qalıb. Birazdan ağ paltarda uçub bizim evə gələcəksən. Onda mənim mesajın yox, səsin oyadacaq. Sabahın xeyir. Sabahın xeyir. Sabahın xeyir. Ana deyir, dünən içib gəlməsən. Düz deyir. Hı. 8 dənə şallıq sarayına baxmış. Hı-hı. Axırıcıda da dayın oturduq. Qəşək yeyib içdik. Dayı dedi ki, birinci qədəhi qaldıraq Nərgizlə Fuadın sağlığına. İndi dayı içməsən nə qarbarsın. Mən də içdim. Gel, bax, gör. Bəyəndiyim var. Sözümlə bacara bilmədim. Gələndən sonra başa düşdüm ki, səhv eləmişəm. Bağışla. Bağışla.
Mürən haradasa? Hə, qalq, mən problemətim, tez ol. Aycan! Dilarə havaq gedir. Bilmirəm. Gedib ki? Ha, gedib. Yaxşı. Onda mən Larisanı aparım da. Apar. Sənədlərin birində nəsə problem var. Əlavda özün baxarsan, xəbərin olsun, yaxşı. Yusif. Hə? Gəl otur. Əyləş. Bəyək gələn qadını gördün sən? Rus qızı? Hə. Bilirsən kimdir? Yox, bilmirəm. Baş mühasibin... Müvəqqət olaraq İmran çıxarmışdı axı orada. Ondan da xəbərin yoxdur. Bildim, amma dərinə getmədim. Yaxşı, onda sabir söhbət edeyim, Yusif. Nə qədər olmasa bacanaqıq. Dilarənin də bir başçı sənin evindədir. Yaşda da məndən böyüksə. Hər halda sən mənə başa düşərsən. Hə? Hə. Yadına gəlir də, 8 il bundan qabaq mən getmişdim Rusiya. Onda İmranın yanına getmişdim də, İmran oradaydı. Başıma bir oyun gətirdi orada, həmin bu İmran. Slav qadında bir oğlan var idi, onun yanında işləyirdik. Böyük şirkəti var idi, var idi deyəndə indi də var idi. Bu 2 il müddətində bu İmran Slavik'in nə tərə itibarını qazanmışdısa da, o adam Xarizazada gedəndə bütün şirkətin işlərini tapşırırdı İmrana. 6 aydı mən də oradaydı. Bir gün Slavik Avropaya getdi mal gətirməyə. Axşam idi evdə, oturmuşam, bir də gördüm qapı açıldı, İmran gəldi sənə. Kamil, əlinin işini saxla, gəl bir dəqiqə otur. Gəl görüm. Yürür, gedirik Bakıya. Boşa düşünəlik. Deməli, vəziyyət belədir. Bilirsən ki, Slavik gedib Avropaya. Neçə vaxtı fırlayırdım. Axır ki, fürsət düşdü əlimə. Depon açarları məndə də axı. Müştərisini də tapmışdım. 3 gün bundan qabaq, 5 konteyner malı, Bir konteynerin qiymətinə satdım, getdi. Nağdı pulu. Pulunu da göndərdim Bakıya. 10 min qalığı qalmışdı, onu da bugün gətirdilər. Alan kimi qaçdım Ayrakasiya. Allah üstümüzdə oldu. Bugün reis var imiş. Neysə, bilet almışam. 3 saatdan sonra təyyarə qalxır. Geri yığış elə, gecə ilə qaçaq. Uşaq-uşaq danışırsansə, gecə ilə qaçaq nə də? Kamil, məllimliyinə salma! Gecə vaxtı səsimi qaldırmayım, eşidib eləyən olar. Ağzımda söz deyirəm. Neçə vaxtı plan qurmuşam. Hər şeyi yerli yataqlı həll eləmişəm. Ağcıyar olma qədər. Ağcıyar olma. Dur, gedək. Bir dəqiqə dayan, İmran. Bizə dəqiqə. Əvvəla haramzadalıq eləmə, qardaş. İkincisi, 5 konteyner malın pulu bilirsən nə qədər eləyir? Bilirsən? O qədər pulu adam-adama keçməz. O pul %1%-ni dədəsindən, anasından bezən birinə verər, ikimizi də axtarıb tapıb ikimizin canı təpəmizdən atarlar, təpəmizdən. Ay, müəllim!
Başa düş! Pulu geri qaytarmaq olmaz, mümkün deyil. Ağzımda söz deyirəm ki, malı satıb pulu göndərdim evə, pul getdi. Nöqtə. Dur deyirəm, sən İmran. Kamil, dur gedək. İmran. Kamil, dur deyirəm. Mən getmirəm. Nətər yanı getmirsən, hə? Getmirəm də, qardaş, getmirəm. Mən qorxuram, getmirəm. A kişi, geriyə yol yoxdur. Başqa variant yoxdur. Qalmaqla deyil, sənin pulun var ki, Slavikin pulunu deyəsən. Bir dəqiqə dayan, bir dəqiqə dayan İmran. Getmək istəyən qardaş, ha? Getmək istəyən bu qapı, bu da sən. Get! Mən, qardaş, qorxuram. Mən, get. Get. Bir get. Bax belə yüz. İmran gəldi, mən qaldım orada. Yaxşı, bəs sonra nə oldu? Sonra Slavik gəldi və mən gördüm ki, düz fikirləşmişəm. Nə qədər dedim, inanmadım. Elə bildi ki, İmranla əlbir olub bu işi tutmuşum. Burada qalmağım da bir oyundur. Slaviki sakitləşdirməkdən ötəri qurduğumuz o. Sənə iş nə demədilər? Hə, sənədlərim əlimdən aldılar. Elə bildilər ki, aranı sakitləşdirəndən sonra mən də qaçıb gedəcəm. Başıma olmayan bu söhbət gəlib, deyim. İmranın ünvanı istədilər, mənim evimin adresini istəyirdilər. Zulüm çəkmişəm, ey Yusif mən orada, zulüm çəkmişəm. Başı, bəs bu qədər borcları necə qaytardın? Bu qədər pulları necə yığdın? Hamısını öyle. İmran? Ha, yok. Bayağı gelen hemen o Rus kızı. Bilirsen kimdir? Slavik'in bağışçısı. Adı da Larisa'dır. Slavik gelmeyen eve. Ben bu söhbəti açtım. Ne təri vardı bu vəziyyəti danışdım. O beni başa düştü Yusuf. Beni korudu. 4 il müddətində mən bir qara qəpiyin yiyəsi olmadı. Be. Hamısını İmran'ın borcunu ödüyordu. Eve de 5-10 manat pul gönderendi. Onda bak. Larisa verildi. Getdikcə də münasibətimiz istiləşdi. Bir də belə baxanda o boyda borcu mən ödəyə bilməzdim. Başa düşürsən sən mən. Mənə başını ağrıdım, Yusuf. Bir daha elini gördüm ki, sevirəm. Bax, beləcə evləndim ona. Əslində. Xəbər var? Hə, o vaxtı mamanı çağırtırdım da, gəldir Rusiya. Vəziyyət nətər olmuşdu, mamaya da danışdım. Xeyr duasını alandan sonra da evləndim. Bir oğlum da var, Uşaq olandan sonra həmin o borcum var, onun qalan hissəsini keçdi Slavikman. Mən də baxdım, gördüm ki, ta borcum, xarcım yoxdur. Həlimdə də 5-10 manat pulum var. Larisiyə dedim ki, mən gedirəm Azərbaycana, gəl gedək. Slavik də gördü, bağışsız da məndən gedir. Bax, bu gördüyüm ayağını doverdi. Məni bilib ki, bağışsız səndən gedir, ona görə bütün pulları səndən gedir. İkimizin canı üçün deyirəm, ey. Kimisə bu işdən xəbər var? Bir İmran bilir, bir Afaq bilir. Bir də kimdir sən bildin də. At çaşdırdın, Eymən. Bilirsən bu söhbət saniyə eləmi, Yusuf. Dilara duyuq düşürə. Ona görə gəlmişdi, Yusuf.
Onsuz da əvvəl-axır bunun üstü açılacaq. Açılacaq nədir? Lax, mənim özüm açıq deyəcək. Nərgizin köçməyini gözləyir. Bir də ki, bunu mən sana deyirdim ki, Dilarədən əvvəl biləsən. Əgər məni başa düşdünsə, bu söhbət açılanda zil gəlmək. Üzgüçülüyə gedirəm. Deyirəm, heyif hovuzun dibində mirvarilər yoxdur. Yoxsa yığıb gətirərdim sənin üçün. Yaxşı ki, olmur. Bilirsən də, mən sudan qorxuram axı. İstəmirəm dərində özəsən. Doğrudan? Hə. Xəbərin yoxdur ki, artıq başqa dəryada çoxdan qərqələmisən məni. Öz aramızda, atam sən ədəbiyyatdan əla dərs keçib, ha? Mən heç danmıram. Biz Kamil müəllimlə ədəbiyyat dərsini Kamil öyrənmişik. Yaxşı, anam gəldi, sağ ol. Bəli, ana. Yığdın şansanı? Hə. Ay, çox sağ ol. Haçan gəlirsən? 1-2-3 saada gələrəm. Uşaqlarla bir çayda içəcəyik. Nə olur? Heç, atan səndən söhbət eləmək istəyirdi. Nə söhbət eləmək istəyirdi ki? Gələndə özün soruşarsan. Yaxşı. Fuad. Bəli. Gəl, səni bir öpüm. Gəl. Ağlıma bir fikir gəldi. Mən elə gəlir ki, sən səhv edirsən, Kamil. Sən bu məsələni toydan əvvəl desən yaxşıdır. Niyə? Otur sənə deyim. Əgər toydan əvvəl desən, ən azından Dilarə toya qədər səsini çıxarmayıb gözləyəcək. İstəməz axı toy ərəfəsində səs-küy olsun. Vaxt zaman da çox şeyin dərmanıdır. Ola bilsin ki, bu müddət ərzində bir balaca Dilarənin əsəbləri sakitləşər. Söz yox. Dilarə bu məsələni biləndə sevda da biləcək. Mən də evdə sevdiyə bir kəlmə deyərəm, işləri yoluna qoymaq üçün. Mən ehtiyat eləyirəm ki, Dilarə Nərgizə nəsə deyə. İstəmirəm, qızı gözü yaşlı köçürəm. Sən Dilariyə de. O Nərgizə heç nə deyəmdir. Səni kimi onun da balasıdır axı. O da istəməz ki, qızı həmin günü gözü yaşlı evdən köçsün. Heç Farizə de heç nə deyəmdir. Yusif, beynimə batdı. Mən bunun bir tərəfini fikirləşməmişdim. Vaxt, zaman indi sənin üçün işləyir. Nə qədər tez desəm, bir o qədər yaxşıdır. Dilarəni yumuşatmaq üçün. Özünü toparla, məncə elə bu axşam desən yaxşıdır. Nəsibətləndi? Günorta ofisə gəlməyin, sonra da geri qayıtmayın. Yazıb qoyduğun kağız. Nə bilmək, fikirləşdim ki, eləcə desəm ki, incinməmişəm.
Birdən ürəyində xal qalardı. Ona görə hədiyəni aldım ki, tam əmin olasan ki, incinməmişəm. Bağışlayıram. Sağ ol, Kamil. Mən də nə vaxtsa səhv eləsəm, sən də məni bağışla. Nə səhv? Dilara. Ata. Hə? Buradasan? Gəl, hə. Ata, dayı gəlib aşağıdadır. Deyir, gəlsin, restoran seçək. Gəl, gedək. Kamil, sən nəsə demək istəyirdin? Əbdül geçsin, sonra söhbət eləyərik. Gəl, gedək. Gəl. Günay xala, deməli nə qədər restorana getdik? İnan, ay yarım, iki aydan sonra da belə boş vaxtlar yoxdur. Ona görə tələsmək lazımdır, restoran seçmək lazımdır. Seçək də. Ay, salam mələyikim. Kamil, baxdım da gəldim. Restoran seçirik. Bəs nərgiz hanı? Çay sür, indi gələr. Dur, get bacını soğur. Dur. Çay sonra da içərik. Nərgizimə restoran seçirik, özü iştirak eləmir, ha? Onu da vermə. Bax, gəl, menyulardır. Gəl mənim gözəlim. Danın balası, otur. Ot atan yanında. Fariz orada qaldı. Deyəsən gələn var, qapıya baxmağa çıxın. Kimsə gözləyir? Yox. Gəlin biz söhbətimizi eləyək. Kim gəlirsə belə xoş gəlib, səfa gətirir. Burada bir dənə. Telman müəllim, hoş gəlmişsiniz. Xoş gəlmişsiniz, Telman müəllim. Xoş gördük. Qızım, gəldiniz içəri. Telman müəllim, xoş gördük. Xoş gördük. Dilara bacı, sən zəhmət olmasa qal. Niyə ayaqüstə dayanmışsın? Öyləşir. Fariz, oğlum. Sən də dur, çıx. Qapını da bağla. Nəsə problem var? Nə uzadıram, ey. Kamil. Bizim səndən xeyir işimiz baş tutmadı. Başa düşmə. Nə olub, Telman? O olub ki, mən sizin qapınıza gələndə bir ailəli kişinin qızını istəməyə gəlmişdim. Mən iki arvadı olan kişinin qızını gözümün ağı qarası olan bir oğluma layiq bilmirəm.